Növbəti sınaq izahına keçirik. Bu 9-cu sinifin e, yəni buraxılış tipli formasına aid olan bir sınaqdır. İzahına başlayıram e, indi burada. E, Jane went on verib. Yəni düzgün variantı seçmək deyəndə variantlara baxsaq bizə burada e, felin yanında ikinci feili seçməkdən söhbət gedir. Bu ikinci gələn fel ya məsdar ola bilər ya da gerund ola bilər. E, söz önü ilə işlənən həmişə gerund olur. Bunu həmişə yadda saxlayın. Gerund da fel üstəklə ing formasında olur. Düzgün cavabımız C variantımız olacaq. 8 İkinci testə baxırıq burada düzgün ə, zamanı qoymalıyıq bu ordan. Bir fikir versək, orada bifo bağlayıcısını verib, bağlayıcı olan hissəni went keçmiş sadə zamanda verdiyinə görə, biz birinci səhvdə keçmiş götürməliyik. Bizim iki keçmiş zamanımız var burada. Bir B variant hadn't seen verib, D variantı didn't see də verib. Bir şey deyibuzu saxlayım. Bifo bağlayıcısı olansa keçmiş sadə zamanda olarsa, digər tərəf 90% keçmiş bitmiş zamanda olur. Yəni cümlədə deyir ki, o Yaponiyaya getməzdən əvvəl, yəni belə ə, dolu şəhər, yəni izdihamlı şəhər görməyib. Yəni keçmiş zamana qədər olan hadisə olur, keçmiş bitmiş zaman. Düzgün cavabımız B variantı olacaq. 9-cu testə baxırıq burada. E, düzgün əvəzliyi seçməliyik. Sensiz e, sözümüz cəmdə olduğuna görə match ilə işlənməz. B variantı on edəndən sonra f-i olmalı idi. C variantı little say ilə bilmədən isimlərlə istifadə olunur. D variantı f-i-dən sonra cəm isim işlənir düzgün cavabımızdır. E variantı. 10-dan sonra elitlər, amma elitol heç vaxt cəm isimlə işlənməz. Düzgün cavab D variantı. Bura düzgün artiklı qoymalıyıq. E, important part verib, part hissə sözümüz tək vəsaitə ilə bilən olduğuna görə e ən artiklı ilə işlənməlidir. Important sözümüz də s ilə başladığına görə ən götürəcəyik. İkinci tərəfdə isə life həyat sözümüz tək də olduğuna görə e artiklı götürəcəyik. Düzgün cavabımız C variantı olduğuna. Görə, burada da P hərfi ilə poison sözü P hərfi ilə başlayır, samit olduğuna görə e götürəcəyik. 11-ci testə baxırıq burada. E, deyir ki, o, o sənin itirdiyin ikinci kisə kisədir. Sən nə üçün belə? E, i̇nsan onda necə ola bilər? B variant irritable sözümüzü götürəcək. Yəni məsuliyyətsiz sözümüzü götürəcək. E, düzgün cavabımız o. 12-ci testə baxırıq. Burada düzgün sual cümləsini seçməliyik. A variantda sual cümləsində köməkçi fel, xüsusolavəziyyət köməkçi fel, mübtəda xəbər verib. Düzgün variantdır. B variantı xüsusolavəzimiz does köməkçi felə, this lo mübtəda x-sin sonuna s verib. Bu isə səhvdir. C variantına baxırıq. Köməkçi felimiz did verib, sonra xəbər verib. Bu isə səhvdir. D variantı does-dan sonra xəbər verib, exists sözünü istifadə səhvdir. E variantı did verib, mübtəda verib və xəbərin sonunda ed-ini atmayıb. Bu isə səhvdir variantımızdır. Düzgün cavabımız burada olacaq A variantı. Sonra keçirik növbəti testə baxırıq burda ə bir dəqiqə üzrə sayın. Qarşıda testlər. Aha. Baxırıq, burada 13-cü testə baxırıq. Makeup sentence, cümlə qurmalıyık burada. It is onun business fields, biznes sahələri, company, şirkət, main, əsas, joint qoşulmaq sözümüzü verib. İndi baxsaq, biz cümləni şirkət sözü ilə başlasaq 3 ilə başlayarıq. 3 be şirkətdir, yəni əsas biznes sahələri, özünün əsas biznes sahələri götürəcək. Yəni biz it is main business fields, yəni 1 4 b 2 ardıcıl olmalıdı. 14-də bizə B variantı veribdi. Yəni düzgün cavabımız 13-də B variantı olacaq. 14-cü testə baxırıq burada. E, Ofun əvvəlinə baxırıq. E, yəni element sözümüz tək və salə bilən isim olduğuna görə mütləq artiklulu variantı axtarsaq, bizim artikllı olan variantımız yeganə bir dənə ye variantımızdır. Rich, E variantımızdır. Each ornamental element of Azerbaijan decorative art formasında. 15-ci testə baxırıq, düzgün modal fel seçməliyik. Əslində biz burada should da götürməliyik, may not götürə bilərik, mustnt ola bilər, haven't ola bilməz, çünki have to-nun sual-inkarı özü ilə düzələ bilməz, have də ola bilməz. Biz məntiq cəhətdən izah eləsək bunu, yəni belə qısa irə bilərsiniz ki, cümlədə iki inkar verib. Baxın, B variantı may not-dan, C variantı mustn inkar verib deyini atsaq, düzgün cavabımız bir təsdiq A variantımız qalar. Bacardus qədər mərcüm eləyir. İnsanlar deyir öz planetlərini qorumalıdır. Ona görə də A variantı şuldu götürəcəyik. 16-cı testə baxırıq burda. In China green is the color of leaves and trees and digər tərəfində mədən nöqtədən sonra symbolizes fel verdiyinə görə biz bura it şəxsini götürə bilərik. İtləri götürəcək. Ya A variantı ya da C variantı olacaq. İkinci səviyyədə isə nöqtədən sonra beauty gözəllik ismini verdiyinə görə x formasını götürəcək. Düzgün cavabımız C variantı olacaq. 17-ci testdə söz önünü seçməliyik. Proposition sözünüdür. To be-nin formalarından sonra sifət ondan sonra ə, mütləq at istifadə olunur. Yəni to be üstə gəlir sifət, yəni good ola bilər, bad ola bilər, excellent ola bilər. Bu 9-cu sinif dərsliyində daha çox olur. Ondan sonra mütləq at işlənir. Ona görə düzgün cavabımız burada B variantı olacaq. Amma digər hallarda fənlərinə baxırsınız, həmişə in götürün. 18-ə baxırıq burada passive voice məsul növə axtarmalıyıq. Many tourists visit London, yəni deyir çox turistlər Londona səyahət eləyir. Birinci zamanımızı tapmalıyıq, yəni indiki sadə zamandadır. Yəni bizə həfəz verməyibsə B variantı həfəz götürə bilmərik. C variantı ümumiyyətlə amizar və ya have voz verb be in be bu formalar rast gəlmədiyimizə görə səhvdir. D variantı indiki sadə zamandadır, saxlayıram. E variantı keçmiş zamanda de nə atıram. Düzgün cavabımız burda. A ola bilər, D də ola bilər. Mübtədanı da mübtəda kimi götürə bilməkdi. A variantı. Atırıq D variantımız o bilər. Bir də bir şey yadıza saxlayın. Zamanı bəzən aydınlaşdıra bilməyəndə, əgər e, variantdakı feilin sifəti cümlədəki kimi eyni bilibsə, bilin ki, bu çox hallarda keçmiş sadə zaman olur. Voz vu axtarıq. Yox, idisini variantda veribsə, cümlədə verməyibsə, bilin ki, o bu cümlə onda indiki zamanda. Növbəti testə baxırıq. 19-cu testdə tərcüməlidir, həm də biraz mübtəda xəbər uzlaşmasıdır. Biz diqqət eləsək uzlaşma ilə tapsaq, ofun əvvəlini kan təkdə verdiyinə görə bizim bir dənə B variantımızı təkdə verib is listened formasında. Çünki əslində tərcümə ilə Ə, tapsaq A da uyğun ola bilərdi. Amma xüsusilə ofun əvəli təkdə deyənə xəbərimiz A variantı A cümlədə də səhvdir. C də dont cümlik bildirir deyə səhvdir. D variantı bring verib deyə səhvdir. Bizə brings versiyası idi ola bilərdi. E variantı A verib ona görə səhvdir. 20-ci testə baxırıq. Pozitiv case yiyəlik hala baxmalıyıq burada. Yiyəlik hal Iç gözlər sözümüzə verib, baxın Nike and his nephew eyes verib. Gözlər sözü hər iki insana aiddir. Hər iki insan olduğuna görə, yəni apostrof əsəbizə hər ikisində verməli idi. Ona görə səhvdir. Çünki bədən üzvləriydi, geyimlərdi, xarakterlərdi, davranışlardı. Bunlarda həmişə hər iki isimdə yiyəlik halı axtarın. B variantı apostrof əsəzə nephew sözünə verib. Bu düzgün variantımızdır. C variantına baxırıq. Apostrof-dan sonra ing şəkilçisini veribsə feilin sonunda bu davamcı zaman olur deyən əsəbdir. Yəni bəzən ola bilər, amma bu doqquza aid ola bilməz. Yəni gerund mənasına gətirə bilərik. Yəni çünki fel üstəqlə ing forması da isim şəkilçisi hesab olunur. Sadəcə cümləyə əlavə bir xəbər verərsə bu zaman onu da götürə bilərik. D variantına baxırıq. Apostrof-dan sonra found fel sifəti kimi verib deyə səhvdir. E variantı apostrof-dan sonra already artıq zaman zərfini verib ona görə səhvdir. Düzgün cavabımız B variantı olacaq. 21-ci testə baxırıq burada. Evroboda needs family. E, hər kəsin dey ailə ehtiyacı var. E, i̇ndi biz diqqət eləsək tərcümə səhərdən A variant, e, B variantı əslən, C variant because in tərcümətdə dinə səhvdir. Sonra keçdik bat bağlayıcısı cümlənin ikinci tərəfinə mübtəda xəbərlə başlamalıdır deyə səhvdir. D variantda sol bağlayıcıda cümlədə nöqtələrdən sonra mübtəda xəbər verməlidir. Ona görə də ola bilməz. Amma and bağlayıcısı həm sözləri, həm söz birləşmələrini, həm də cümlələri bir-birinə bağlayır. Ona görə də düzgün cavab E variantı olacaq. Hər kəsin deyir, yaşamaq üçün ailəyə və evə ehtiyacı var. 22-ci testdə isə düzgün nida cümləsini seçməliyik burada. Birinci testə baxsaq, how complicated h-dan sonra sifət verib, sonra isə project is mübtəda xəbər verib, düzdür. İkinciyə what-dan sonra sifət verib, isim verib, amma is it xəbər mübtəda verir deyə səhvdir. Üçüncü testə baxsaq, how-dan sonra sifət verib, yenə xəbər mübtəda verib, is the project verib deyə səhvdir. Dördüncüdə isə what-dan sonra a e article-ını verib, complicated sifət verib, project isim verib, üstəklə it is mübtəda xəbər verir, düzgün variantdır variantımızdır. Demə 22-də düzgün variantımız 1.4 variantımız B variantı olacaq.